Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tip xəbərlərini izləyirsiniz. Efirdə sizinlə mənəm Günel İbadova. Baxaq görək, dünyada və ölkəmizdə hansı vacib tip hadisələri baş verib. Həyat yoldaşınızla eyni gündə ölmək istəyərdinizmi? Hollandiyanın sabiq naziri 93 yaşında öz həyat yoldaşıyla eyni gündə həyatına son qoyub. Xeyr, intihar eləməyiblər. Sadəcə olaraq tibbi yolla evtanaziya vasitəsilə hər iki ağır xəstə olan yaşlı ömürlərinə son veriblər. Hollandiyanın keçmiş baş naziri Dries Van Agt həyat yoldaşı Yevgeni ilə evtanaziya yolu ilə həyatlarına son qoyublar. 93 yaşlı cütlüyü ağır xəstəlikdən əziyyət çəkirmiş. Həyat yoldaşına ömür boyu sevgilim deyən sabiq nazir son nəfəsinə qədər xanımının əllərini ovucularında saxlayıb. Guardian xəbər verir ki, cütlük evtanaziyası ilə ilk dəfə 2020-ci ildə həyatına 26 nəfər son verib. Daha sonra növbəti ildə bu rəqəm 32-yə yüksəlib. 2022-ci ildə isə 58 cütlük eyni anda ölmək qərarı alıb. Xarici ölkələrdə evtanaziya, yəni ağır xəstəlikdən əziyyət çəkənlərin həyatına tibbi üsulla son qoymaq qanuni olsa da, Azərbaycanda qadağandır. Bəs siz, xəstə insanların bu üsulla öldürülməsi barədə nə düşünürsünüz? Artıq həkim müayinəsindən keçmək üçün harasa getməyə ehtiyac olmayacaq. Sadəcə iş yerində və yaxud da ticarət mərkəzində əylənərkən otağa girməyiniz kifayət eləyəcək. Otaqda isə bütün skanerlardan keçəndən sonra robot sizə hansı xəstəliklərin olduğu ilə bağlı məlumat verəcək. Yəni, diaqnozunuzu həkim yox, robotlar qoyacaq. Bundan sonra müalicə alıb almamaq istəyəndə artıq həkimə müraciət eləyə bilərsiniz. Xəstəliyi müayinə etmək üçün otaqlar icad olunub. Forward Health kampaniyası həkimsiz müayinə kabineti icad edib. Daha dəqiq desək, bu texnologiya CarePod kabini adlanır. Həkim otağına bənzəsə də bu otaqlar xəstəxanalarda deyil, ofislərdə və ticarət mərkəzlərində yerləşəcək. Xəstələrə mütəxəssis həkimlər əvəzinə robot diaqnoz qoyacaq. İstifadə üçün bir şəxs mobil tətbiqi yükləmək üçün 99 dollar abunə haqqı ödəyəcək. Bundan sonra xəstə bir ay kabinədən istifadə etmək hüququ qazanacaq. Siz həmçinin kabinetdə testlər edə və hər növ müayinələrdən keçə biləcəksiniz. Məsələn, ürəyin monitoringi, qalxana bənzər vəznin müayinəsi, HIV skriningi, şəkərli diabet və digər xəstəlikləri bu otaqda aşkar etmək olacaq. Testlərdən sonra həkimə göndərilən ekranda ilkin diaqnoz göstəriləcək, onunla müalicə variantları müzakirə ediləcək. İlk stentlərin 2024-cü ilin yayından etibarən Amerika Birləşmiş Ştatlarının böyük şəhərdə istifadə verilməyə gözlənir. Səhiyyə Nazirliyinin rəsmisi Nigar Cəfərova peyvənd vurdurmağın vacibliyi haqqında Nazirliyin saytına müsahibə verib, bu haqq görək nələr söylüyüb. Səhiyyə Nazirliyi Fərəcov adına Elmi Tədqiqat Pediatriya İnstitutunun pediatri Nigar Cəfərova Səhiyyə Nazirliyinin rəsmi saytına müsahibə verib. Həkim bildirib ki, peyvənd qızılcaya qarşı güclü immunitet yaradır və yoluxma riskini aradan qaldırır. Kəskin respirator virus infeksiyaları kəskin yoluxucu virus xəstəliklərini özündə birləşdirir. Bu xəstəliklər zamanı əsasən yuxarı tənəffüs yollarının selikli qişası zədələnir, deyə Nigar Cəfərova açıqlayıb. Səhiyyə Nazirliyinin pediatri kəskin respirator virus infeksiyalarının əlamətləri sırasında hərarətin yüksəlməsi, bir çox hallarda öskürək və zökəmlə müşahidə olunduğunu bildirib. Həmçinin həkim uşaqda halsızlıq, əzələ və oynaq ağrıları, yuxu pozğunluğu, kataral əlamətlər, boğaz ağrısı, burun tutqunluğu və burun axması kimi halların olmağından bəhs edib. Adətən kəskin yoluxucu virus xəstəlikləri başlandığı andan etibarən 7-10 gün sonra keçib gedir. Nigar Cəfərova deyib ki, kəskin respirator virus xəstəliyi ilə yoluxan uşağın ictimai yerlərdə olması tövsiyə edilmir. Onların xəstələrlə təması mümkün qədər məhdudlaşdırılmalıdır. Səhiyyə rəsmisi bol mayenin içilməyinin, xəstənin qaldığı otağın havasını tez-tez dəyişdirilməyinin vacibliyinə diqqət çəkib. Nazirliyin əməkdaşı viruslardan qorunmaq üçün gigiyenik qaydalara riayət etməyin, xüsusən də əlləri doğru yumağın vacibliyini vurğulayıb. Sonda Nigar Cəfərova qızılca əleyhinə peyvəndin doğru intervalda vurulmağının vacibliyindən danışıb. Artıq sadəcə özünüzün evdə bir balaca tüpürcəyiniz kifayət eləyir ki, xərçəng xəstəsi olub-olmadığınızı müəyyən eləyəsiniz. Bu isə iki ölkənin alimlərinin yeni araşdırması sayəsində baş verib. Onlar sadəcə tüpürcəklə
5 saniyə ərzində süd bəzi xərçəngindən əziyyət çəkib çəkmədiyinizi müəyyən edən testlər yaradıblar. Birlikdə baxaq. 5 saniyədə xərçəngi aşkar edən test yaradılıb. Tüpürcək nümunəsi əsasında süd vəzisinin xərçəngi üçün yaradılan bu test 5 saniyə ərzində xəstəliyi aşkar etməyə kömək eləyəcək. Florida və Tayvanda tədqiqatçılar ovucun içi boyda təkrar istifadə edilə bilən cihaz hazırlayıb. Test zolağında döş xərçəngi biomarkerlərinə qarşı anticisimlər var. Tədqiqatçılar bildirib ki, bu cihaz döş xərçəngini aşkar etmək üçün mamografiya və ultrasəs kimi xəstəxanada aparılan prosedurlar ucuz alternativ ola bilər. Analiz müddəti hər müayinə üçün 5 saniyədən daha az təşkil edir. Əgər elə fikirləşirsiniz ki, cinsi yolla keçən infeksiyaların insandan insana ötürülməsi sadəcə bu vasitə ilədir, çox yanılırsınız. Məsələ burasındadır ki, bu cür infeksiyalar hətta ümumi ayaq yolunda da insanlardan digərlərinə keçə bilər. Bu barədə səhər yayımlanan sağlam səhət verilişimizdə Jalə xanım Nəsibova danışıb, baxaq görək genetik başqa hansı məsələlərə toxunub. HPV yalnız cinsi yolla keçən infeksiya deyil, bəzən ortaq istifadə olunan ləvazimatlar, gigiyenik əşyalar və ümumi ayaq yolundan istifadə də yoluxmaya səbəb ola bilir. Bu sözləri Səhiyyə Televiziyasının hər səhər canlı yayımlanan sağlam səhət verilişinin qonağı həkim genetik Jalə Nəsibova deyib. Yalnız HPV deyil də bu infeksiyaların hamısının keçmək yolu ən əsas cinsi yolladır. Ancaq bu o demək deyil ki, yəni ki, fərqli yollardan keçməyəcək. Təbii ki, ortaq istifadə olunan müəyyən, belə deyim, müəyyən ləvazimatlar, hansı gigiyenik ləvazimatlardan, eyni zamanda islaq və ya təmiz olmayan dəsmallardan ümumi istifadə edilməsi nəticəsində və hazırki dövrdə ümumiyyətlə bəzi infeksiyalar var, HPV deyil də digər infeksiyalar qrupunda desəm, məlum məsələdir ki, yəni ümumi ayaq yolundan istifadə olunur, ümumi bu yerlərdən istifadə olunması və infeksiyalar orada müəyyən bir müddət yaşama qabiliyyətinə malik olduğuna görə heç bir cinsi yolla keçməsə də, gigiyenik qaydalara nəzarət edilsə də, amma ümumi ayaq yollarından istifadə o infeksiyanın həmin insana keçməsinə gətirib çıxarda bilər. Qeyd edək ki, HPV xərçəngə səbəb olan viruslardan sayılır. Mütəxəssislər infeksiyanın qarşısını almaq üçün HPV peyvəndi vurdurmaq məsləhəti görür. Uşaqlarınızın boyu qısadırsa, çox güman ki, balaca vaxt onlara az sevgi vermişsiniz. Bunu pediatr Erkin Rəhimov deyir. Səhiyyə Nazirinin eksperti olan Erkin bəy həm də qeyd edir ki, uşaq nə qədər çox sevilsə, nə qədər çox qayğı olsa, fiziki cəhətdən o qədər sağlam, boyu da bir o qədər uca olar. Uşaqların sevgisiz böyüməyi onların psixologiyasına olduğu kimi fiziki inkişafına da təsir edir. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi buraxılışında qonaq olan pediatr, Səhiyyə Nazirliyinin eksperti, Azərbaycan Pediatriya Cəmiyyətinin sədri Erkin Rəhimov deyib. Uşaq sevgi tələb edən bir varlıqdır və o sevgi nə qədər çox hiss edirsə, öz güvəni o qədər daha çox olur və inanın ki, öz güvəni, psixoloji, mental sağlığı yaxşı olan uşağında belə deyək də, digər problemləri daha az görsənir. Ona görə çox düzgün bir çağırış idi. Bütün elmi tədqiqatların sübutlu bir şeydir ki, uşaq sevgi içində böyüdüyü zaman öz potensialına daha yaxşı çatır, inkişafı daha yaxşı olur, sağlamlığı daha yaxşı fiziki olur. Fiziki boyu da daha yaxşı bəli, olur deyə bilirik bəli, mi? Bəli, tərsi olur deyə bilərəm daha. Yəni, aha, sevgisiz uşaqlarda böyümə inkişaf dura bilir, duraqsaya bilir, inkişafı dura bilər. Amma yəni, çox sevildiyi üçün lap tez boyu böyür deyə demək o çox doğru olmazdı, amma tərsi olur. Yəni, belə deyək də, müqayisələr aparılıb, məsələn, kimsəsiz evində əgər sevgisiz böyülən internatda olan uşaqlarla analoji yaşda olan digər uşaqları, məsələn, Amerikada olsun, bir çox ölkədə müqayisə ediblər, görüblər ki, onlarda inkişaf ləngiməsi olur və bunda ana bütün səbəbləri araşdırıblar, hər şey yaxşıdır, hormonlar yaxşı işləyir, bədəndə heç bir problem yoxdur. Bunun nəticə etibarilə onun sevgisiz olması, yəni psixoloji problemlərin yaşamasına bağlayıblar. Pediatr Erkin Rəhimov qayğısız qalan uşaqların fiziki inkişafının ləngidiyini xüsusilə vurğulayıb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Bütün geri dönüşləriniz, bəyənmələriniz və ən əsas da şərhləriniz üçün təşəkkür edirəm. Məhz onların sayəsində daha məsuliyyətlə çalışırıq. Xatırladım ki, verilişimizə Baku City Hospital'ın baş sponsorluğu ilə baxdınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.